tatlı adamdı. Adı Vedat'ıydı. Təbii mineral süfrə suyu. Bəziləri arıqlanmaq istəyini müasir dövrün problemi, bəziləri də ən son arzu dəbi kimi dəyərləndirirlər. Əsas odur ki, hamı lap elə hamımız artıq çəkini dərd eləyirik. Arıqlamaq üçün min üsul tapırıq, yenə min birinci üsul axtarırıq. Bugün sizə arıqlamağın min birinci üsulu sayılan su pəhrizindən danışacağım. Təsəvvür eləyin ki, su içərək 15 gündə 12 kiloqram arıqlaya bilərsiniz. İnanılmaz səslənir, deyilmi? Əslində isə mümkündür. Su pəhrizinin nə vaxt meydana çıxdığı barədə dəqiq məlumat yoxdur. Yeganə bilinən mənbə odur ki, bu barədə ilk məqalə 1977-ci ildə ABŞ-da yayımlanıb. Su pəhrizinin əsas dusturu budur. Soyuq içilən suyu öz temperaturuna uyğunlaşdırmaq üçün orqanizm kalori yandırır, enerji sərf edir. Bu məntiqlə gün ərzində nə qədər çox su içilərsə, o qədər də çox kalori yandırılır. Digər tərəfdən yediyimiz yemək arasında içilən su mədəmizin dolmasına, dolayısıyla özümüzü tox hiss etməyimizə səbəb olur. Çox su içmək böyrəklərin sürətlə işləməsinin, nəticədə toksinlərin orqanizmdən daha tez atılmasının da təməlidir. Su pəhrizi necə olur? Su pəhrizi zamanı bir insan normalda içdiyi mayələri içir. Menüsuna 2 litr su əlavə eləyir və bu suyu gün ərzində 8 dəfəyə qəbul eləyir. Su adi bulaq suyu olsun, təki buzlu su olmasın. Su pəhrizinin faydaları və zərərləri. Su pəhrizi əlavə xərc tələb eləmir. Təbii mineral badamlı suyu ilə pəhrizinizə davam eləyə bilərsiniz. Yeganə yan təsiri çox su içən adamın qarnında yaranan şişkinlik və suya qarşı həssaslaşmadır. Bəzi mütəxəssislər bu prosesi pəhriz hesab eləmir. Onlar su pəhrizi zamanı əlavə proqramların idman məşğuliyyətinin məcburi olmadığını əsaslandırırlar. Onların dediyinə görə normal bir insan organizminin günlük su tələbatı elə 1,5-2 litrdir. Qeyd edeyim ki, indiyədək su pəhrizi ilə bağlı heç bir elmi araşdırma aparılmayıb. Lakin dünya üzrə minlərlə insan su pəhrizi vasitəsilə artıq çəkidən azad olub və sağlamlığına qovuşub. Bir ildə ən azı 15-20 kiloqram arıqlamaq kimi nəticəni başqa pəhrizlərlə əldə etmək çox çətindir. Su pəhrizinin saxlanmasının şərtləri aşağıdakılardır. Səhər 1 stəkan ilıq limonlu su, 1 stəkan portağal suyu qarışımı için, 6 ədəd çiyələk, 2 dilim təzə ananas, 2 qaşıq yulaf əzməsi yiyin. Naharadək 1 stəkan cökə, yaxud çoban yastığı çayı, 1 stəkan ilıq su, 1 stəkan zəncəfil tozu qarışdırılmış su için. Naharda 2 stəkan su için, 2 orta boy kasa tərəvəz şorbası, bol göyərtili salat, pomidor, xiyar, soğan, acı tərə, turp, cəfəri yiyin. Nahar və axşam yeməyi arasında İlk olaraq 3 ədəd qoz yiyin. Nahardan 2 saat sonra 2 dilim ananas, 1 alma yiyin. 1 stəkan zəncəfil tozu qarışdırılmış çay için. Nahardan 3 saat sonra 1 dilim pendir, 1 dilim buğda çörəyi, pomidor, xiyar, cəfəri yiyin. 1 stəkan çoban yastığı çayı için. Axşam 2 stəkan çay için. 2 orta boy kasa tərəvəz şorbası, 1 porsiya tərəvəz soyutması, 1 qutu probiotik qatıq yiyin. Axşam yeməyindən 1 saat sonra 2 dilim ananas, 15-20 dənə qara üzüm giləsi, 4 təzə ərik yiyin, 2 stəkan ilıq limonlu su için. Əgər aranızda su pəhrizi ilə arıqlayan varsa, təcrübənizi rəylərdə bizimlə bölüşməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.